Yeni qlobal epidemiya təhlükəsi yaranıb. Qazaxıstanın Səhiyyə Nazirliyi Marburg virusu ilə bağlı epidemioloji vəziyyətə nəzarəti gücləndirir. Baş dövlət sanitariya həkimi Sərhəd Baysenovanın sözlərinə görə, bu, Ümumdünya Səhiyyə Təşkilatının xəstəliyin yayılması ilə bağlı xəbərdarlıqla bağlıdır. Həkimlər xəbərdarlıq edir ki, Marburg virusu həm insanlara, həm də digər primatlara təsir edən nadir, ağır hemoragik qızdırmadır. Xəstəliyin xüsusi müalicəsi və peyvəndi yoxdur. Virusun əsas əlamətləri qızdırma, boğaz ağrısı, səpki, qarın ağrısı, burundan və gözdən qan ifrazatı. Səhiyyə Nazirliyi Marburg virusu ilə bağlı epidemioloji vəziyyəti diqqətlə izləyir. Xəstəliyin respublikaya gətirilməsi və ya yayılmasının qarşısının alınması məqsədilə dövlət sərhədində beynəlxalq hava limanlarında sanitar karantin nəzarəti həyata keçirilir. Burada gələn bütün sərnişinlərin təmassız termometriyası aparılır deyə Sərhəd Baysenova bildirib.